Rusiya hərbçiləri Sarmat raket kompleksinin uçuş sınağını həyata keçirib. Bu barədə Rusiya strateji təyinatlı raket qoşunları komandanı Sergey Karakayev məlumat verib. O bildirib ki, hazırda raket qoşunlarının müasir komplekslərlə aktiv şəkildə təchiz edilməsi həyata keçirilir. Sarmatdan əlavə sınaq zamanı Yars raket kompleksi də öz imkanlarını təsdiqləyib. Qeyd edək ki, Sarmat müasir qitələrarası ballistik raketdir. İlk dəfə onun barəsində 2018-ci ildə Rusiya prezidenti Putin məlumat verib. Amerika Birləşmiş Ştatları da bu raketi qeyri-rəsmi olaraq Satana 2 adlandırır. Məlumat üçün bildirək ki, Sarmat raketləri 10 ton ağırlıqda olan başlıq hissəsini şimal və cənub qütbdən dünyanın istənilən nöqtəsinə çatdırmaq imkanına malikdir. Amerika Birləşmiş Ştatlarındakı hədəfləri vurmaq üçün raketin başlanğıc həcmi 150-200 ton təşkil edir.